Prezident xaricdən yardım olmasa Ermənistan bir dəfəlik batacaq. Ermənistan indi xaricdən yardım olmasa bir dəfəlik batacaq. Bir dəfəlik. Heç ümid yeri də yoxdur. İnkişaf üçün heç bir əsas yoxdur. Kanak 21 xəbər verir ki, bu fikirləri Prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev partiyanın 7-ci qurultayındakı çıxışında söyləyib. Daxili sabitlik üçün heç bir əsas yoxdur. Bunlar heç dövlət çevrilişi də edə bilmirlər. Gah bunu ediblər, gah etməyiblər, heç özləri də bilmirlər. İndi ordu hakimiyyətə tabi olmur. Prezident deyir ki, mən siyasətlə məşğul olmuram, məni bu işlərə qatmayın, qoyun sakit oturaq. Belə də bir abırçılıq olar. Baş nazir, mən onun haqqında daha bir şey demək istəmirəm. Ona görə başqa yerlərə də baxın, mən postsovet məkanını deyirəm başqa yerlər. Ona görə daxili sabitlik olmalı idi. Nəyin hesabına? Siyasət hesabına, xalq iqtidar birliyi hesabına. Zor gücü hesabına yox. Buna da biz nail olduq. Eyni zamanda bu sahədə sosial təminat, sosial ədalət məsələləri önəmli rol oynamışdır deyə dövlət başçısı bildirib.